Rusiyanın Tver vilayətində qəzaya uğrayan təyyarənin sərnişinləri arasında Wagner özəl hərbi şirkətinin təsisçisi Yevgeni Prigojin və Wagnerin komandiri Dmitri Utkin olub. Muğan TV xəbər verir ki, bu barədə Rusiya Federal Hava Nəqliyyatı Agentliyi məlumat yayıb. Məlumata əsasən, xilas edicilər 7 nəfərin cəsədini qalıqlar altından çıxarıblar. Qeyd edək ki, Utkin Yevgeni Prigojinin sağ əli olub. O, Rusiya Müdafiə Nazirinin silahlarının satışı ilə məşğul olub. Xatırladaq ki, Yevgeni Prigojinə məxsus olan Embraer Business Jet Moskvanın Şermetyova havalimanından Sankt-Peterburq şəhərinə doğru uçurmuş. Təyyarədə 3 pilot və 7 sərnişin olub. Onların hamısı ölüb. Wagner şirkətinə yaxın olan Grayzone Telegram kanalı bildirib ki, təyyarə hava hücumundan müdafiə sistemi vasitəsilə açılan atəşlə vurulub. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğayn TV.